Merhabalar, hoş gördük her birinizi. Elite Style'da yeni kolleksiyalarımız var, artık bunu size demişik. Bugün biz size büyük bədən xanımlar için bir neçə kostüm dəstəkli dəstlər göstereceğiz. Baxın, belə bir gözəl, möhtəşəm bir dəstimiz var. Həqiqətən olduqca orijinal bir modeldir. İstəyirəm, göstərəm sizə. Bax, içərisində şallar, üstündə də sanki üst bağlanmış bir ətək formasında. Növbəti dəstimiz isə bu da iş xanımlar üçün daha çox nəzərdə tutulur. Bu üçlü dəstdir. Bunun altından belə bir markası, koftası da var. Belli baxın, belə rezin kəsimli bir kostüm olduğu üçün düşünürəm, böyük bədən xanımlar çox rahatlıqla bu seçimi edə bilər. Növbəti bir rezin kəsimli kilidləs kostümümüzdür. Şifon materialdan çox hoş, çox gözəl, elegant bir kostümdür. İstəyirəm yaxa detallarına diqqət yetirəsiniz. Baxın, görürsünüz, çox orijinal, çox fərqli, maraqlı bir dəst olduğu üçün sizə təqdim edirik. Və növbəti dəstimiz isə ikili dəstdir. Çox elegant, şif, həqiqətən də sözün əsil mənasında maraqlı, güzel bir kostümdür. Pencəyin adətən biz buralısında bir baratlık görürük. Ama bu baratlık siz tək düyməli, belə xoş bir kostümdür. Bəli, məhsullarınız çoxdur, yeni kolleksiyamız çoxdur. Hər birinizi dükkanımıza dəvət edirik.